Lelabo markasının ətirlərində ən çox sevdiyim xüsus qətiyyən qışqırıq haray salmaz. Gəldi, 2-3 saat həndəvərdə fırlandı. Xoşun gəldi, qardaş. Yenə püsküb. Xoşun gəlmədi ki. Vəz salam. Sən ki səndə, mən ki məndə. Bitdi. Sizə Lelabo'dan mövsümə uyğun 2 ətir haqqında danışacağım. Tam zamanıdır. Bu ətirləri mütləq istifadə etməlisiniz. Ən azına sınamalısınız. Lelabo'nun bütün ətirləri ümumiyyətlə sakitdir. Sadədir. Yəni, çox şirin, çox intensiv, çox agresiv ətirlər deyil. İndi danışacağım ətirlərin isə tərkibində olan notlar mənim ən çox sevdiyim, ən çox bəyəndiyim notlardan, ingredientlərdən ibarət ətirlərdir. Əncir və vetiver. Bu haqda irəlidə danışacağım. Əvvəlcə Zenoir haqqında danışmaq istəyirəm. Lelabo'dan Zenoir ətri bol şirəli əncir və onun yarpağının qoxusu tütün və saman qoxusundan ibarətdir. Çox maraqlıdır ki, bu qoxuları siz hiss edəcəksiniz. Adətən notlarda göstərilir, amma biz onları duya bilmirik. Düzdür, burada sitruslar falan göstərilə bilər, amma sitrusdan əsər əlaməti yoxdur. Ən azından mən bunu hiss eləmədim. Əncirin qoxusu, sərt tütünün qoxusu, sərt deyirəm, amma ətrin özü sərt deyil. Tamam, əvvəldə də qeyd etdim ki, ətir özü qətiyyən sərt deyil. Və ən əsası, son zamanlar valeh olduğum saman qoxusu, ilahi. Necə təbiidir, necə orqanikdir. Bu havalarda həm bəyəfəndilərə, həm xanımlara tövsiyə edirəm. Lelabo vetiver isə, vetiverin düşünürəm ki, ən yaxşı xarmanlanmış, ən gözəl formada təqdim edilən formasıdır. Çünki adətən vetiveri insanlar ona görə sevmirlər ki, çox quru olur, çox odunsu və ya ot qoxusu gəldiyi üçün, yəni insanlara o nəyisə çatdırmır, nəyisə ifadə etmir. Amma bunun tərkibində olan qatran və yaxud da digər, məsələn, olibanum və s. və laxı kimi ingredientlər var ki, bu vetiveri biraz daha isti edir, daha cəlb edicidir, daha hərarətlidir. Yəni, kim ki vetiveri xoşlayır mənə ki, və yaxud da ki, orqanik qoxuları xoşlayır, təbiət notlarını sevir, yəni torpaq, ot, ağac zamanlı qoxulardan gelir söhbət, amma eyni zamanda biraz intensivlik istəyir, biraz daha çox cəlb edicilik, temperament istəyirsə, o zaman Lelabo vetiveri mütləq sınamalıdır.